Aktrisa aparıcı Fidan Axundova ana ola bilməməsindən danışıb. Magazin Plus verilişinə müsahibə verən sənətçi övladı olmasa da analıq hissini yaşadığını bildirib. Çox istədim, amma qismət olmadı, əngəllər var idi. Analıq hissini bacım Aydana baxmaqla yaşamışam. Uşaqlıqdan əlimdə böyüyüb. Ananın göstərdiyi bütün qayğıları çəkmişəm. Özü də deyir ki, sən mənim ikinci anamsan. Qeyd edək ki, Fidan aktrisa Aydan Axundovanın bacısıdır.